Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Kür çayının Sabirabad rayonu Cəngan kəndi ərazisindən keçən hissəsində 2000-ci il təvəllüdlü Hüseynli Məryəm Şahin qızının və 2016-cı il təvəllüdlü Hüseynli Hüseyn Şahin oğlunun batması barədə məlumat daxil olub. Fövqəladə Hallar Nazirliyindən xəbər zamanına verilən məlumata görə, Fövqəladə Hallar Nazirliyinin kiçik həcimli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu axtarışlara cəlb olunub.